May 20-si gecə saatlarından başlayaraq Quba rayonunun yüksək dağlıq ərazilərinə qar yağıb. Rayonun Xınalıq kəndində qarın hündürlüyü 20 cm-ə yaxın olub. Xınalıqda dünəndən qar yağmağa başlamışdı. Və hardasa 20 cm-ə qədər qar yağmışdı. Lakin hal-hazırda yenə də hər şey axarına qayıdıb. Yaxşıdır, düzgündə ot olmayanlar biraz çətinlik çəkir, məcburiyyət qarşısında orada olanlardan otu alırlar. Amma indi şükür Allaha həyat zəxarına qayıdı. Xınalıqda qarın yağması ilə əlaqədar temperatur aşağı düşüb. Hal-hazırda kənddə qar əridiyindən həyat öz zəxarına qayıdıb. Akif Şükərimlə Çinəsət, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.